Sabirabadda Muğan Vadisi Rəqəmsal İnkişaf Mərkəzinin açılışı olub. Milli Məclisin deputatı Kemal Cəfərovun müraciəti və İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin dəstəyi ilə Teknest Milli Təqaüd Proqramı çərçivəsində fəaliyyət göstərən mərkəzdə hazırda 54 gənc informasiya kommunikasiya texnologiyaları sahəsi üzrə 3 fərqli istiqamətdə tam təqaüdlü təlimlərə cəlb edilib. Hazırda bu mərkəzdə 45-dən çox gənc müxtəlif treyninglərdən və xüsusi proqramlardan keçirlər. Və növbəti mərhələdə bu treyninglərin sayı artırılacaq, çünki həmin gənclərin ilkin hazırlığa ehtiyacı var. Proqramların sayı, mürəkkəbliyi artacaq və Teknes təqaüd proqramının gözəlliyi ondan ibarətdir ki, bu proqramda, bu təqaüddə iştirak edən şirkətlər öhdəlik götürürlər ki, bu proqramları uğurla bitirən gənclərin ən azı yarısı müxtəlif sektorda, dövlət də ola bilər, özəl də ola bilər və müxtəlif sahələrdə işlə təmin edilməsinin öhdəliyini götürürlər. Hazırda Sabirabadda Şirvan şəhərindən də olan gənclər iştirak edirlər və növbəti mərhələdə əlbəttə ki, digər rayonlardan, Hacıqabul, İmişli və Saatlıdan olan gənclərin iştirakı nəzərə tutulur. İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin Teknes Təqaüd Proqramı hal-hazırda 26-dan çox regionda təlimlərə başlamışdır və region gənclərinə İKT sahəsində biliklərin verilməsində dəstək olur. Bizim bugünə qədər 4300 məzun və təqaüdçümüzdən 1300-dən çoxu region gəncləridir. Hal-hazırda Sabirabadda da 54 nəfər gənc Teknes Təqaüd Proqramının qalibi olmuşdur və təqaüd qazanmışlardır. Onlar qrafik dizayn və helpdesk istiqamətlərində təlimlərə başlayacaqlar. Proqramın formatına əsasən xüsusi treyninqləri uğurla bitirən gənclərin tərəfdaş tədris mərkəzləri tərəfindən işlə təmin olunmalarına dəstək göstəriləcək. Özüm icma əsaslı məktəbə qədər təhsil layihəsində çalışıram və bu təlimləri Sabirabad müəllimlər qrupunda və digər həmkarlar qrupunda görüb qoşulmuşam layihəyə, qeydiyyatdan keçib və Teknotes təqaüd proqramı tərkibində mən də yer almışam. Helpdesk, IT Helpdesk sahəsi üzrə. Yəni, çox məmnunam bu sahədə qoşulduğuma görə, çünki çoxdan istədiyim bir şeydir, sadəcə bölgələrdə olmadığı üçün. Bakıda işimizlə əlaqədar, ödənişi ilə əlaqədar qoşula bilmirdik. Ona görə də rayonumuzda olduğu üçün çox şadam, düşünürəm ki, ardı da olacaq. Mənim kimi bir çox insanlar da burada çıxış edəcək, öyrənəcək, öz təhsillərini artıracaq, inkişaf elətdirəcək. Növbəti mərhələdə mərkəzdə keçirilən treyninqlərin növü və cəlb ediləcək gənclərin sayının artırılması nəzərdə tutulur.